Abad Xidmət, yəni ailə bizneslərinə asan dəstək layihəsi. Məqsəd orta və kiçik sahibkarlara dəstəkdir. Balakəndə bu yeni layihənin icrasına başlanılıb. Dövlət Neft Şirkətinin prezidenti, prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin, həmçinin Koreya Respublikasının Azərbaycandakı fövqəladə və səlahiyyətli səfirinin iştirakı ilə həyata keçirilən layihənin təfərrüatları barədə isə süjetimizdən biləcəksiniz. Abad xidmət layihəsi çərçivəsində Balakən üzrə 12 konteyner quraşdırılacaq. Bunlardan ikisi pendir, biri kalbasa, digərləri isə ümumi süd məhsullarının istehsalında istifadə olunacaq. Layihə çərçivəsində kiçik ailə biznesi ilə məşğul olan ailələr öz brendini də yarada biləcək. Ailələrə istehsal prosesində dizayn, qablaşdırma və əldə olunan hazır məhsulun satışına yardım da göstəriləcək. Rayona gətirilən konteynerlərdən biri də sahibkar Seyfula Kərimovun ailəsinə təqdim edilib. Süd məhsullarının daha tez xarab olmasını nəzərə alsaq, isti yay aylarında bu bizim üçün böyük çətinliklər törədirdi. Belə bir konteynerin bizim ailəyə verilməsi bizim biznesimizə böyük bir dəstəkdir. Əlbəttə ki, yəqin ki, istehsal daha da artacaq və istehsalın artması ilə haradasa 4-5 nəfər əlavə işçiyə ehtiyac duyulacaq. Bu da bizim əhatəmizdə olan həm qohumlarımızdan, həm qonşularımızdan bu işə əlavə insanların cəlb edilməsi deməkdir. Layihə əhalinin sosial-iqtisadi inkişafının artırılmasına böyük təkan olacaq. Bu, Respublika üzrə Masallı rayonundan sonra həyata keçirilən ikinci belə layihədir. Önümüzdəki aylarda ilk olaraq Bakıdan başlayaraq, ondan sonra Respublikamızın digər şəhərlərində, bir qədər sonra isə hətta xarici bazarlarda belə Balakənin ailələrinin məhsullarını, onların ailə hekayələrinin, brendlərinin və uzun illər təcrübələrindən gəlmiş dadları siz artıq görəcəksiniz, özünüz də bunları alıb onların dadına baxa biləcəksiniz. Qonaqlar xurma qurutmaxanası müəssisəsi ilə də tanış olublar. Balakən rayonunda yetişdirilən xurma məhsulu Made in Azərbaycan adı altında dünya bazarına satışa çıxarılacaq. Ailə biznesinə asan dəstək layihəsi çərçivəsində həyata keçirilən bu proses eyni zamanda regionlarda biznesin inkişafına da bir təkan verəcək. Layihə ikinci mərhələdə təkcə kənd təsərrüfatı məhsullarını deyil, eyni zamanda sənətkarların əl işlərini də əhatə edəcək. Xidmət çərçivəsində ailələr standartlaşdırma və patent üzrə Dövlət Komitəsi tərəfindən uyğunluq, keyfiyyət, gigiyenik, baytarlıq və digər sertifikatlarla da təmin olunacaqlar. Gülgəz Mustafayeva, Vüsalə Cərçiyeva, Bəşir Rəhimov, Balakənd.